Biz 12. balans hesabında cədvəl qurmuşduq. Orada fərz eləyək ki, biz ambara gətirmişik əlcək və kaska. Ambarımızda 50 ədəd əlcək və 10 ədəd kaska var. Deməli, kaskanın biri 30 manata düşür, əlcəyin biri 1 manata böldük, tapdıqda. Biz bunu veririk istifadəyə. Gəlin bir dənə əlcək verək. Artıq mən təkrarlamıram bu nətər yazılıb. Bir dənə kaska verək istifadəyə. Ambardan çıxartdıq, verdik ki, işçi istifadə eləsin. Ayın sonuna qalığı göstərirəm. Qırx dokuzna 49 təkə 270 cəmi nə qədə qalın məndə? Üç yüz on dokuz. İndi bunun biz gəlin müqabilləşməsini, yəni provodkanı yazaq. Əlcə üçün yazaq. Deməli, debüt kredit. Əlcək nədir? Əlcəyin qiyməti nə qədədir? 1 manat. Deməli, biz demişdik 25 manatdan aşağı bərabər olanda 100% hesablama hesablanır. Bunu biz artıq 12.1 ilə çıxartdıq. Əlcək və xərcə silək. 25. 20 də yaza bilərsiniz. İndi burada 25 basınımdan gedir. Sonra kaska, debüt, kredit. Ne edirik? Çıxardırıq ambardan. Deməli, 12.1. Qiyməti nə qədədir? 30 manat. Kaskan qiyməti 30 manatdır deyənə biz bunu bir dəfəli, yəni silə bilmərik. 100%. 12.2. Bunu verdi istifadəyə. Köhnəlməsini hesablayırıq. 13. Onu da köhnəməni silirik xərcə. 25. Göstərirəm 30 manat. Göstərirəm 15 manat. Yəni köhnədir. Diqqətinizə görə çox sağ olun. Gələn dərslərə görüşürüz.